hörmətli izləyicilərimiz, Saray qəsbəsində gözəl bir həyət evi ilə qarşınızdayıq. Möhtəşəm bir evdir, qaz sayğacı burada, işıq sayğacı burada, hər bir şey, infrastruktur, hər bir şey mövcuddur burada. İnşallah keçirik, Allah alanında satanlıq xeyrin versin. Gözəl bir həyət evidir, ideal bir həyət evidir. Girən kimi belə ağla ilə işlənilib, maşallah. Baxa bilərik, gözəl bir həyət evidir, gözəl. Kim ala, girən kimi həyət məcəl belədir. Burada girən kimi bir əriziyan həyət evin əvəz edilməzi. Burada gözəl kamera sistemi ilə təchiz olunub. Bütün ev kamera sistemi ilə təchiz olunub. Baxa bilərik. Buradan balaca qapıdır. İndi evin o bir tərəfində girişini göstərəcəm inşallah. Buradan evin arxa tərəfi bağlanılıb. Kondisioner qalır. Kombi qalır. Robella kombisidir. Pitminutkası qaydasında. Dəmir raşotkaları qaydasında. Burada bir şey qeyd edelim. Burada belə bir sanuzeli var. Baxa bilərsiniz. Həyətdə burada duş da qoyulub. Həyətdə tikilib belə bir şey. İnşallah indi keçəcəyik həyətlə tanış olmağa. Həyətlə tanış olmağa keçəcəyik. Baxa bilərik həyətə. Geniş belə bir həyət bağçası var burada. Bir iki dənə ağac da var burada. Maşallah. Maşını buradan salırlar. Baxa bilərik. Maşını buradan salırlar. Belə bir navesi də var. Maşın bulaşmasın ya bir şey olmasın deyə. Qeyd edirəm. Ev 2 sotdadır. 1 sotda artığı var. O sənədsizdir. O da yəni qardaş sorudan alıb. 3 sotun içindədir. Evdə şəxsi özünə tikilib. Maşallah yəni yaxşı tikilib. Darvazaya da baxa bilərik buradan. Balaca bir dənə hini də var burada. Qardaş toyuca saxlayıbdım əvvəl. Baxa bilərik. Sakit yerdir, havası təmizdir, yola yaxındır, navesiz adı qaydasında. İnşallah indi keçici evlə tanış olmağa. Bu şəxsi tikili evdir, yeni qeyd edirəm. Vay, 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 burada bir dənə təndiri var. Baxa bilərik, belə bir təndir var burada. Çörəyi pişirmək üçün ideal variantdır. Yapon əzgili nar ağacı. İndi inşallah keçici indi evlə tanış olmağa. Valla, şəxsi tikili evdir, şəxsi özünə tikilmiş evdir. İnşallah Allah alanında satanda xeyrin versin. Görürsünüz, səliqəli ağlayla işlənilir. Dəmir raşotkalar da qaydasında. Hətta pəncərlərin yanları, qırağları da qəşəng ağlayla işlənilir. Baxa bilərsiniz, səliqəlidir. Buradan 1, 2, 3, 4, 5, 3 daşda yerdən dolub. 8 daşın üstündə olub. Keçirik evinə tanış olmağa. Baxa bilərik. Girən kimi ev məni cəlb elədi. Geniş bir koridorla rastlaşırıq. Yer dikdi, qalın dikdi. Burada girən kimi sesli radiatoru. Burada belə dolabı var. Baxa bilərik. İndi bir dənə bunlar qalmayacaq əşyalar. Amma qiymətdə razılaşma olsa qardaşlıqda qalmaq olar. Buradan dama giriş də var. Otaq bölgüləri ilə tanış oluruq. Şəxsi özünə tikilib. Yəni qapılardan gördüyünüz kimi şəxsi özünə tikilib. Bura mətbəxidir. Bura mətbəxidir. Baxa bilərik, mətbəx genişdir, interyeri yaxşıdır. Haradasa 14 kvadrata yaxın olar. Burada da belə bir koridoru var. Belə bir koridoru var, görürsünüz, ışığına qədər zövqlə seçilib. Burada sanuzelidir. Sanuzelidir, asma tavandır, qeyd edirəm. İstifoldur burada. Hər bir şey qaydasındadır. Kim alacaqsa xeyrin görsün. Keçək növbəti zalla, yataq otağı ilə tanış olmağa. Yataq otağın idealdir, yer qalın dikdir, laqlanıb. Maşallah, möhkəmdir. Aboylar hər bir şey qaydasındadır, zövqlə seçilib. Təmiri yüksək səviyyədədir. Maşallah, burada gəz-gəz bitmir. Görək, burada nə otaq var? Hə, burada zaldır. Burada zaldır. Baxa bilərik zala. Zal kifayət qədər genişdir. Kamera sistemi də çox monitordadır qeyd edirəm. Kondisioner də qalacaq. Vestel kondisioneri qalacaq onlarda. Bunlar hamısı belə bir qaydasında. Şəxsi özünə tikilmiş evdir. Yenə qeyd edirəm. Şəxsi özünə tikilmiş evdir. Keçək növbəti bir otağa. Bura uşaq otağıdır. Yeni yetmə otağı. Baxa bilərik. Qaydasında. Sesə radiatoru. Hər bir şey qaydasındadır. Tavan işləmələrinə 10 plus. İndi burada biraz ola bilər. Aboylar cırılıb. Uşaqlar zat cırıb. Amma ki, maşallah, hər bir şey qaydasındadır da. İndi buranın qapılarını bağlayayım. Bu səliqəli düşsün.
Baxabilirik. Güzel bir variantdır. İnşallah yal alıcılar bir uzun zəng edir.